Bal təkcə dadlı və faydalı məhsul deyil, həm də təbii məlhəmdir. Astara və Lerik dağlarının çiçəklərindən süzülən təbii bal min bir dərdin dərmanıdır. Arıçı Vidadinin məhsulu olan təmiz balı əldə etmək istəyənlər ekrandakı nömrə ilə əlaqə saxlaya bilərlər. Çatdırılma pulsuzdur. Siz elə bilirsiniz ki, Rusun xoşuna gəlir bizim burada qənimətlər parkını, Rusun texnikası yığılıb orada Heydər bəy. Siz elə bilirsiniz, Rus ondan xoşaldı. Rusun anası ağlayıb, onun bazarı ölüb. Çünki bilirsiniz necədir, sənin tankın vurulursa, T-72, T-90, S-300, mən nə bilim, onu vurulur, bu vurulur, nə bilim, 50 dənə saymaq olar. Əlbəttə ki, sabah sənin o məhsulunu heç kim maraq göstərməyəcək. İndi Ukrayna məsələsinə gələcək. Bu günləri Voronejı vururlar. Dünənləri Bryanskı vururlar. O birisi gün Belqradın artıq qəsəbələri, kəndləri elə özlərində iş necə təşkil olunubsa, yəni müharibə Rusiyanın üzərində gedir. Ona görə də deyirsiniz, bu məsələləri ay mənim Rusiyadan xoşum gəlir, gəlmir. Bəzən də orada deyirsiniz, səhər saatlarında da bəzi dostlar indi adam vaxtı olduqca yazır, Slava Putin, Slava Rusiya. Mən o Slava Putin, Slava Rusiya. Slava Putin, Slava Rusiya yazan o anası, bəlkə də erməni, atası Rus və yaxud da atası nə bilim kim. Amma soyadı Azərbaycanlı olan doğuşanlara, nə bilim orada o nurlanlara var da, o adları var, o bəziləri yadında qalıb. Bədbəxt uşağı bədbəxt. Xocalını kim eləyib? 20 yanvarı kim eləyib? Hansı ordu eləyib? Bilirsiniz necədir? Bunlar bu günləri orada yaşayırlarsa, Heydər bəylə Üzeyir və yaxud da ki, digərləri danışmamalıdır. Deməlidirlər ki, bilirsiniz, ağzımızı yummalıyıq, danışmamalıyıq, biz onları qıcıqlandırmamalıyıq. Bir ölkənin ki, vaxtıykən prezidenti olmuş şəxs gic-gic danışırsa, Medved, səfət-səfət danışırsa, alqaşın yekəsidirsə, biz onu efirlərdə göstərmişik, onun o şəkli var, məşhur şəkli. Sarkazi bir tərəfdə, Berlusconi digər tərəfdə, Medvedev də 8 olub o aşağı-aşağı gedir. Baba, efirdə göstərdiniz, dəyərli efir rejissoruna təşəkkür edirəm. Bu debil, bu xəstədir, başa düşürsünüz. Bu dünya ilə dünyalıq eləyir, Heydər bəy, təsəvvür eləyirsiniz. Bu dünyanı mən vuracaqam, dağılacaqam, mənim 7 şərtim var. Mən tələb eləyirəm ki, nə bilim, Ukrayna Rusiyanın tərkibinə dağıl. Baba, efir rejissorumu bağrıma basıram, Heydər bəy. Mən axtarırdım, artıq o çapdım. Mən də dəyərli rejissorumuza bu arada çox təşəkkür edirəm. Böylə şəkil axtarırdım. Çox yerinə düşürəm sözünü. Dəyərli media Türk tamaşaçıları, bu adam bu ortada. Bu günləri danışan, güya ağıllı olan Rusiya Təhlükəsizlik Şurasının sədr mavini olan bir debil xəstədir. Dünya ölkələrinin gözü qarşısında, soldakı gəbərib gedib. Amma sağdakı da, yəni o, deməli, Nikola Sarkozy, Fransanın, deməli, sonuncu prezidentlərindən biridir. Baxın, görün, bu adam kameralar qarşısına çıxıb fikir verir. Baxın, görün, onun sifətinə baxın. Bu adam mənim üçün siyasət aparır, gör, fikir verir. Fikir verir, əlinlə tutublar ki, bəlkə də başqa yerləri artıq pis gündə deyir. Mən bəzi şeyləri demirəm mən. Bu siz düşünürsünüz. Bu adam mənə ağıl verir, bu adam dünyaya mesajlar verir. Əgər sən dövlət başçısısansa fikir verir, baxın, adam dəhşədə gəlir. Adam dəhşədə gəlir ki, belə debil, belə xəstə, degenerat, belə deyim ki, ağıldan, nə bilim, hər şeydən geridə qalmış adam sənə necə məsləhət verə bilər? Və ümumiyyətlə, onun mənəvi və yaxud da hüquqi haqqı çatırmır ki, Azərbaycana hər hansı bir belə deyilə, məsləhət versin və yaxud da ki, bunu ciddi qəbul eləyəsən, dəyərli Heydər. Bəzən biz bunu deyəndə olanı deyirik, biz özümüzdə nəyəsə demirik ki, demirik ki, bunun boynuzu var, üzr istəyirəm, bu, nə bilim, ailəsindən biri xəbərdir və digərdir. Bəzi məsələlər var da, biz olan, belə deyək, insider saytlarında və yaxud da ki, inasimida məlumatları oxuyuruq. İndi özünüz bilirsiniz, telegram kanallar var, sosial şəbəkələr var. Biz bunları deyəndə bəzilərinin xoşuna gəlir və onlar başlayırlar bizi nədəsə günahlandırır, bizi nədə günahlandırırsınız. Biz fəxr eləyirik ki, Azərbaycanlıyıq ona görə ki, bizdə ömründə belə şey görməzsən, ömründə belə tərbiyyəsizliyi görməzsən, sən gör dövlət başçısısan,
Ama bana bana fikir verin. Evet. Fikir verin Heydar Bey. Fikir verirsiniz siz. Hatta bana Putin danışır bu adam yuhuluyor içkiledi. Yani bunu görmemek mümkün değil. Fikir verin. Neyse. Görün bu Rusya rəsmiləri, Rusya belə deyək ki, siyasəti hansı vəziyyətdə? Hətta bunlar belədirsə, görə elə Putin görün nə vəziyyətdədir. İnsan ağlına gətirmək istəmir. Hətta onun məşhur çıxışı var idi. Son olaraq ötən ilin sonlarına yaxın elə bir federal məclis qarşısında çıxış etmişdi. Orada Medvedev yuxuluyur, Vladislav Volodin yuxuluyur. Rusiyanın bir təsəvvürlə bir ölkənin dövlət başçısı danışır. Saatlarla konferans, saatlarla iclas, çağırışlar, dünyaya mesaj, ölkə müharibə aparır. Bunlar hamısı yatır. Təsəvvürün, belə bir vəziyyət var. İndiki həmin görüntülərdə elə bunu davam edir. Təşəkkür. Mən inşallah Novruz bayramıdır. Allah qismət eləsin. Novruz bayramından sonra gələndə efir rejissorumuz üçün bir yaxşı Novruz hədiyələri gətirəcəm. Təşəkkür edirəm. Bunu da özümə deməyə borc bilirəm. Bayram günləri görüşürük. Çünki onun da əziyyəti, zəhməti böyüdür. Birisi necədir? Bu onlayn rejimdə danışmaq və eyni zamanda həmin görüntüləri, fotoları tapmaq və dəyərli izləyicilərə təqdim etmək bu peşəkarlığın bir göstəricisidir. Təşəkkür edirəm. Yəni bu xalq müharibə aparır. Hər gün dağıntı, hər gün ölüm, hər gün itim, hər gün yəni o yuxusuz gecələr. Bu müharibə vaxtı olsaydı Heydər bəy, o bayaqları gördüyümüz o yuxulu Medvedevi deyərdim, kişi xalqın dərdini çəkir. Dırnaqarası əlbəttə ki, kişi xalqın dərdini çəkir, səhərə qədər yatmır. Amma o elə vaxtı olub ki, yəni onda nə müharibə var idi, nə də müharibənin M hərfi vardı. Ona görə bilirsiniz, hər şeyi həqiqəti demək lazımdır. Bu günləri dünya Rusiyanın üzərinə nəyə görə gedir? Ona görə ki, Rusiyanın ərazilərində artıq savaş gedir. Rusiyanın güya dünya ilə dünya eləməkliyi idi ki, mən imkan verməyəcəm Ukraynanın NATO üzvü olsun, amma qulağının dibində 1400 km məsafədə Finlandiya ilə İsveç NATO üzvü oldular. Və bayaqları haqqında danışdığımız NATO baş katibi, yeri gelmişken bunu arada tekrar da eləmək lazımdır, cavanlarımız bilsinler. 1949-cu ildə yaradılmış NATO bugünləri güclənə-güclənə gedir. Amma ondan sonra 1955-ci ildə yaradılmış Varşava müqaviləsi artıq yoxdur. Bugünləri Putin'in, Paşinyanın, Lukaşenkanın, nə bilim kimlərin o güya haqqında danışdıqları kollektiv təhlükəsi müqaviləsi təşkilatı ODKB deyirlər də, Organizasiya Dagavora Kollektivni Bezapasnısı deyirlər. ODKB, KTMT deməli can verir, yarı can üstündədir. Paşinyan iki gündən bir deyir ki, çıxıram. Ara deyirlər, sən Allah çıxma, onsa beş nəfəri, yəni beş dənə dövlətdir burada. Sən də çıxsın, bir Həsir qalacaq, bir Məmməd Nəsir qalacaq. Başa düşürsün, ona görə möhkəm yapışıblar. Aya, o hərdən deyirəm, indi bayram günləridir bu sözü. Qoymun üstümüzə. Kim gəlir? İndi məsələ burasındadır. NATO'nun 32 dövləti, 32 dövləti, indi 33-cü müharibə bitəndən sonra böyük ehtimalla yəqin ki, üzr istəyirəm, Ukrayna olacaq. Amma 5 dənə ölkədir KTMT-də. Onun da ikisi bir-birindən yola gedmir. Tacikistanla, bilirsiniz, Qırğızistan arasında o qırğın gedir. Yəni, bu ildə bir xoşa gəlməz hadisə oldu, keçən ildə xoşa gəlməz hadisə oldu. Yəni, nə demək istəyirəm, Heydər bəy? Bu günləri müharibə doğrudan da Rusiya arasında gedir və Rusiya özünün ən önəmli neft deməli emalı zavodlarını itirib, neft ambarlarını itirib. İndi yaxın həftələrdə siz görəcəksiniz, mən o hündürboy olan qəşəng yarlı yaraşıqlı var, boyu 1-20 cm olan o Rusiyanın yeni seçilmiş prezidenti, onun o mimikasına baxarım. Hərçən ki, arsız adamdır. İnanın ki, yəni bu adamda nə ar var, nə abır var, nə həya var. Əskərləri ölür, bu hırıldayır. Nə bilim, ölkə pis gündədir, bu deyir, hər şey plan üzrə gedir. Doğrudan da plan üzrə gedir. Yəni, Ukraynanın hələ, belə deyək də, Ukraynanı müsəlmanlaşdırmaq istəyir, biraz belə köbud desə, üzr istəyirəm. Oradan da qulağının dibində 1400 kilometrdə gəldi Fin əskərləri ilə İsveç əskərləri diyanı. Bu da təzdən bəzi məsələləri həll eləməlidir. Bal təkcə dadlı və faydalı məhsul deyil, həm də təbii məlhəmdir. Astara və Lerik dağlarının çiçəklərindən süzülən təbii bal min bir dərdin dərmanıdır. Arıçı Vidadinin məhsulu olan təmiz balı əldə etmək istəyənlər ekrandakı nömrə ilə əlaqə saxlaya bilərlər. Çatdırılma pulsuzdur.